Geldim kurban oğlum Allah'a. Ha bir desin ki abi mal ahiresi yiyenden sonra ağrı kesici olmuştu. Hiç ne He, olmuştu kurban oğlum Allah'a. sen hal-hazırda ağrıların çoxdur. Ben ağrılarım elbette çok. Ben neden istifadə, neyin istedin, Ben neden ancak istifadə edersin? tramadol iğnesinden. Dermanı bir Neç, dertesi. ne kadar vaxt sen tramadoldan istifadə Ancak bir edersin? ile yakın bak buradan. Bu ilk dermandı. Aha, Biri iğnesi de 18 var. məsləhət gördü. Ben onu da tarihel doktor dedi ki ancak bu dermanı da olsa ağrılar çok azı gevşekten. Nasıl kağız verip onu yazdırıp ya oradan təyinatın iğne götürersin. Aha. Bəs sən Yazdım. indi yeməsə deyə Səhərlər yok. Yiyen kimi ağrıyor. Aha. Yəni mədəndəki o kistə, Ha, əslində mədəaltı ağrıyor. bəzdə kistə Ben belə de bir diaqnoz qayıtam. qoyublar da. Ha. Hardasa deyə 1 il, 1 il 6 ay olur, yoxsa İl necə? yarım. İl yarımda İl bu belə yarımdır bir. ben beleyim. Ha. Və tədricən özündə malca, indi hal-hazırda bunu malca adlandırmaq olmaz da. Yok Gel belə malca. danışaq, belə bir şey. Mehriban xanıma müraciət elədim, Mehriban xanım yönləndirdi, Respublikanskaya da dedi, bizdə alınmır. Yenidən sən müraciət elədin icra hakimiyyətinə, icra hakimiyyətindən də hələlik Hələlik hiçbir səs sən yoktu. əslində Eyvaz müəllimin qəbulunda olmalı idin, Eyvaz müəllimə deməli idin, desəydin yəqin ki o sənə laqeyd qalmazdı. Bunu mən Bunda mənim fikirləşirəm. əməkdaşlar Siz nə çatmadı. cəb getməmişsiniz ki, Bunun bir anasız? xəbər mi oldu mənim gitməyini? Yox, Onda siz bilirlər. özünüz, onun xəbər olmaq yox, siz özünüz məsələn anasız da, siz Ne kadar bəlkə bir razı müraciət olabilirim ben? eləyəsiniz. Derman Müraciət, almaya gitmişim, ürəyimlə iğnəsi olsun. çarpıb verirəm imkanım olsa. Ben de İmkan gidip. Deyən yerdə elə yox. Bəlkə bir müraciət eləyəsiniz. İmkanlı adamlar kömək eləsin. Burada yəni Ha. söhbət 6000 manatdan gedir də, elə Buna da deyil. imkan, iki tane körpü uşaqları var bu. Bunlara ancaq baxırıq biz. Neçədə Nənə oxuyursun? baba. İki dəfə 16. təzyiq Mən de vuran, işləm. insult Anası. keçirən yoldaşım var. O ancaq öz müalicəsinə çatır. Mən dəkə belə xəstələrin içində. Nə qayırımsa bilmirəm. Bəs Mehriban xanıma yenidən bir də müraciət etmək haqqında fikirləşirsənmi ki, belə bir... Fikirləşirəm, ama indi bu cevap gelmez Üç sabır aydan sonra lazım. gəlir ha. İndi hansı cevabı gözləyirsən? İndi işte bir görün məktub yazdırabilirsən Bəlkə ki müraciət edirsən imkanlı adamlara, sən öz dilindən imkanlı müraciət adamlara edirsən. kurban olma Allah'a. Qoymasa İmkanlı balalar. adamlara abi kim yardım edebilirse yardım edilsin. Hesap Göyde Allah açtırmışsınız. yerdir. Yok. Niye? Arkadaşlar işte, ben bilmiyorum Ona bir eylesin. 10 manat pulun gidecek. Geleceksen banka vereceksen şahsiyet vesika. Bir tane hesap açtıracaksa. Həmin hesabı hiç olmasa saatlerde yayımlayaq. Öz sayfamda yayımlayayım. Ya kanallarda yayımlayaq. Yəqin ki yani insanlar var. Tam dünyanın sonu değil. Allah Bilmiyorum rızası indi için bu yaxşılıq millet eləyən insanlar qanun var. verilişine qeyd atı ve göre orada ne Aha. olur? Sən elə hər verilişin qapısında bir qədər xabaxt edirsən və sən əslində vaxtında əməl